Heydər Əliyev mərkəzində təşkil olunan perulu rəssam Ronald Kompanokanın fərdi sərgisi Yuxular Teatrı adlanır. Sərginin açılış mərasimində qeyd olundu ki, ekspozisiyadakı əsərlərin ana xəttini zaman, səyahət və yuxular təşkil edir. Əsas qəhrəmanlar isə xatirələri hifz edən saatlar, bulud yaradan gəmilər, ayın işığında hərəkət edən karvanlar və eyni mənzilə can atan varlıqlardır. Müəllif Ronald Kompanoka reallıqla yuxular arasında vəhdət yaratmağa çalışdığı əsərlərinin yeni seriyasını ölkəmizə ilk səfərindən sonra Azərbaycan mədəniyyətindən ilhamlanaraq hazırladığını dedi. Bildirdi ki, gənc yaşlarından yaradıcılığını dünyada tanıtmağı arzulayıb və indi bu istəyi reallığa çevrilir. Fərqli mədəniyyətlərdən gəlsək də bizi bir araya gətirən amillər var. Perulu rəssam Azərbaycanda mədəniyyətə və incəsənətə böyük dəyər verildiyini vurğulayaraq Heydər Əliyev Fondunun rolunu və bu istiqamətdəki fəaliyyətini, gördüyü işləri xüsusi qeyd etdi. Prezidentin köməkçisi, Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərov belə tədbirlərin ölkəmizdə keçirilməsində göstərdiyi dəstəyə görə Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevaya təşəkkürünü bildirdi. Əlavə etdi ki, mərkəzdə növbəti payız mövsümündə yeni sərgilər keçiriləcək. Sonra Yuxular Teatrı sərgisində nümayiş olunan Nəhəng Pişiyin Karvanı kompozisiyasının açılışı oldu. Əsərim rəsmi açılışına sizinlə bərabər şahidlik etdik Ronald Kompanokanın. Tədbirdə müəllifin əsərlərindəki obrazları səciyyələndirən müxtəlif personajların iştirakı ilə şou proqram təqdim edildi. Sonra Leyla Əliyeva və Alyona Əliyevanın iştirakı ilə sərginin rəsmi açılışı oldu. Yuxular Teatrı sərgisində müəllifin bir sıra əsərləri ictimaiyyətə ilk dəfə təqdim olundu. Bu hadisə mənim karyeramda çox böyük əhəmiyyət daşıyır. Xüsusilə də tədbirin Avropada böyük bir mədəniyyət mərkəzində keçirilməsi mənim üçün çox vacib bir yenilikdir. Bu dəfə əsərlərimi Azərbaycan mədəniyyətindən ilhamlanaraq ərsəyə gətirmişəm. Sərgiyə gələnlər bunu əyani müşahidə edəcək. Mənim yaradıcılığımın böyük bir hissəsini uşaqlıq dünyasının personajları təşkil edir. Xəyali aləmə aparan sərginin əsas personajları təlxəklər, musiqiçilər, sehirbazlar, səyyahlar, fantastik varlıqlardır. Həmin obrazlar tamaşaçını rəssamın qeyri-adi daxili dünyasına səyahət aparır. İnsanı xəyala daldırır, çox yüksək səviyyədədir, bəyənirik. Gözəl kompozisiyadır, gözəl düşüncələrdir. Sirli Dünyanı bizə dəvət edib bu rəsmlər. Çox gözəl bir fantaziyası olan bir rəsm. Rəssamın sərgisinə gəldim böyük məmnuniyyətlə. Burada olan abu-hava tamamilə incəsənət abu-havasını çox mən bəyənirəm. İnsanı nağıllar aləminə aparır, yəni mən çox bəyəndim. Əsərlər ziyarətçiləri reallıqla təxəyyülün zərif bir tarazlıqda qovuşduğu ecazkar kainatla tanış edir. Həmin seyirli kainat isə reallıqla təxəyyül dünyası arasındakı sərhədləri araşdıran dünya şöhrətli rəssamlar Salvador Dali və René Magritte kimi sənətkarların yaradıcılığına istinadən ərsəyə gəlib. Tamaşaçıları ilə özünə məxsus bədii dildə danışan Ronald Kompanokanın əsərləri bugünədək Avropa, Amerika Birləşmiş Ştatları və Mərkəzi Amerikanın müxtəlif ölkələrində nümayiş olunub. Yuxular Teatrı sərgisi 2027-ci il martın 1-nədək davam edəcək. Sülaybə Cahangirli, Emin Qəhrəmanzadə, ASTV Xəbər.